Salam hörmətli izləyicilərimiz. Yeni Romanda tam mərkəzdə 316 saylı məktəbin yaxınlığında, Akasiya Şadlıq evinin yaxınlığında yerləşən 2 sot torpaq sahəsinin içində inşa edilmiş 2 mərtəbəli həyət evi sizə təqdim edirəm. Qəşəng təmirli evdir. Həyətində sanitar qovşağısı var. Jalüz darvazası. Şəxsi özü üçün tikilmiş evdir. Daxil olaq evə. Girəcəkdə koridor. Sağda evin mətbəx hissəsidir. Tam giryaşa vəziyyətində olan evdir. İstilik sistemi kombidir. Bura qonaq otağıdır, genişdir. Baxın. Geniş bir otaqdır. Bura yuxarıya qalxan pilləkəndir və köməkçi bir otaq, kombi otağı buradadır. Hə. Bura isə sanitar qovşağıdır. Bura sanitar qovşağıdır. Tam hazır vəziyyətdədir. Qalxaq yuxarı mərtəbəyə. Yuxarı mərtəbə 3 yataq otaqdan və foydən, geniş belə bir foydən ibarətdir. Balkona çıxışı var. Bura bir otaq. Bura ikinci yataq otağıdır. Burada növbəti geniş bir yataq otağıdır. Sənəd torpağın xüsusi mülkiyyət çıxarışıdır. Su, qaz, işıq, kanalizasiya var. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.